Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə daha bir diyet yeməyi hazırlayırıq. Bunun üçün bizə yumurta, kələm, turşəng və soğan lazımdır. Soğan olsa da olar, olmasa da olar. Onu keşnişlə, şüütlə əvəz eləyə bilərsiniz. İndi bir yumurtanı bütöv, ikisinin isə ağını götürürük və bir balaca qarışdırırıq. Sual ola bilər, bəs sarısını nədən yemirik? Yumurtanın sarısında yağ var. İstəsəz 2 yumurta götürə bilərsiniz və ya 3-ünün ağını götürə bilərsiniz, tamamilə sarısını götürməzsiniz. Yəni burada asılıdır sizin diyetiniz necədir? Çox güclü diyet saxlayırsınız ya belə bir azacıq. İndi bunu yaxşıca qarışdırın. Çox çalmaq, çırpmaq lazım deyil. Sarısı ağına qarışmalıdır və ya ağıdırsa bir azacıq parçalanmalıdır. Üzərinə bir azacıq duz. İstiyot istəyirsə istiyot. Lakin qırmızı acı istiyotu mən tövsiyə edirəm. Çünki qırmızı acı istiyot sizin bağırsaqlarınızı yaxşı işlədir və arıqlanmağınıza daha çox səbəb olur. Tavanızın dibinə hər hansı bir tava ola bilər, fərqi yoxdur. Adətən sual verirsiniz ki, bu tavadan bizdə yoxdur. Fərqi nədir? Hansı tava olursa olsun, bir balaca yağ sürtün. Yağı əndərmirik, bir balaca tökürük hardasa bir yarım çay qaşığı ki, tavamızın dibi yağlı olsun və həmin yumurtanı boşaldırıq ora. Qazın ateşini az edin ki, birdən-birə yanmasın. Çox az qoyursunuz. Üzərinə doğradığımız kələmi yığırıq. Kələm əlbəttə nə qədər nazik doğrasanız o qədər yaxşıdır. Kələm sizi həm tox tutacaq, həm də bağırsaqlarınızı çox yaxşı işlədəcək. Üzərindən turşəngi və qalan nə göyünüz varsa onu qoya bilərsiniz. Qapağı örtürük və 2-3 dəqiqə qoyuruq qalsın. Daha sonra açırıq və başlayırıq. Qayğanağımızı da belə deyək, onu belə rulet kimi yumurlamağa. Nə qədər nazı yetsəniz, o qədər o cırılmaz gördünüz. Orada bir balaca, elə bil ki, cırılmışdı qayğanaq. Daha sonra onu rulet kimi bükürük, doğrayırıq və yığırıq boş qabımıza. Boş qaba yığanda fikir verin, o elə bil ki, gözünüzü doydursun. Nə qədər çox görürsə, sizə o qədər yaxşıdır. Yəni, o kəsdiyiniz dilimləri nazik də kəsə bilərsiniz. Boş qabınız böyük olsun. Onun içində belə çoxlu görünəndə həm gözünüz, beyniniz doyur, həm də ki, mədəniz doyur. Onsuz da orada kələm var, yumurta var. O sizin mədənizi dolduracaq. Üzərinə ürəyiniz istəyən sousdan tökə bilərsiniz. Mən evdə hazırlanmış nar şarabdan istifadə edirəm. Çox gözəl tam verir. Baxmayaq ki, orada turşəng var. O turşəng orada elə belə deyir. O vitamin C-dir. Bu bir. İkincisi, kələmin xoşa gəlməz ətrini, tamını dəyişir. Yanına tərəvəzlər qoya bilərsiniz və ya heç bir şey qoymadan da bu bişirdiyinizi yeyirsiniz və gün ortaya qədər sizi aclıq hissi narahat etmir. Like etməyi, paylaşmağı, abunə olmayanlar abunə olmağı yaddan çıxarmasın. Bu sizin üçün bir dəqiqəlik işdir. Mənim isə şad olmağım üçün bir səbəbdir. Əvvəlcədən təşəkkür edirəm. Yeni reseptlərlə görüşənə qədər sağ olun, sağ ola qalın, xudafiz.